Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Əməkdar artist Vasif Məhərrəmlinin verilişlərin birində ağladığı görüntülər yayımlanıb. O, illər öncə bətnindəki 7 aylıq körpəsi ilə vəfat edən həyat yoldaşından danışarkən kövrəlib. Gündem Az xəbər verir ki, sosial şəbəkələrdə yayılan görüntülər haqqında yazılan şərhlər isə qan dondurandı. Belə ki, izləyicilər bu ölümlə bağlı müğənnini ittiham edib və sərt ifadələr işlədiblər. Arvadını döyüb öldürən elə bil bu deyildi. Həyətdə güclə alırdılar əlindən, deyilənə görə özləri döyüblər, ölüb qonşuları danışırdı, həyətdə hamı görüb. Özləri döyüb hamilə-hamilə çoxlu qan itiriyindən ölüb vs. Mövzulu əlaqədar Big Az saytı Vasif belə əlaqə saxladı. Lakin müğənni bizə açıqlama vermək üçün vaxtının olmadığını qeyd edərək telefonu üzümüzə bağladı.